Allah bu toyumuzu, bu gözəl məclisimizi mübarək eləsin. İndi də istərdim sizləri, sizlərə doğma olan nəğməli qonaqlarımızla tanış edəm. Sizləri salamlayır, öz məlahətli səsi ilə bu yurdun, bu elin xanəndə oğlu, gözəl səsli, sevimli xanəndəmiz, mavi ekranlarımızdan da yaxşı tanıdığınız, gözəl el şənliklərimizdən də yaxşı tanıdığınız Anaz müəllim Yusuf oğlu və bizim sevimli xanəndəmizi müşahidə edən ansambl. Mən deyərdim ki, nə ki Neftçalada, Salyanda, Cənub bölgəsində Azərbaycanımızda sayılıb seçilən ansambllardan olan bizim dostlar instrumental ansambludur. Ansamblın bədii rəhbəri, gözəl klarnet ifasılarımızdan olan Bayram müəllimdir, Bayram qardaşımdır. Bu günləri bizləri lenta alıb tarixə köçürdən studiya, Ümid studiyasıdır. Sağ olsun kameraman qardaşlarım, bu günləri əziyyətlərimizi çəkəcəklər, bizləri tarixə köçürdəcəklər. Sağ olsun rejissorumuz Vüqar qardaşım və bu gözəl ziyafəti, bu gözəl toyu bu günləri mən Rüfət Salyanlı idarə edəcəm. Mən çox xoşbaxtam ki, bu günləri belə bir diyarda, Neftçalada belə bir gözəl məclisi idarə edirəm. Allah Teala, Xuda bəndə aləm həmişə elimizə, obamıza, doğma Azərbaycanımıza sülh, əmnamanlıq nəsib eləsin. Bu günləri şəkil çəkən qardaşımız buradadır. Hidayət qardaşımız, gözəl sarayın şəkil çəkənidir. Öz çəkdiyi şəkillərlə bir daha müəyyən illərdən sonra baxanda bizləri o illərə qaytarır. Allah var eləsin qardaşımızı, həmişə belə gözəl günlərdə olaq. İbrahim qardaş, sən yaxşı qardaşsan, uzun illərin dostları yox, qardaşları yox biz. Allah səni var eləsin, həmişə ocağında belə toylar olsun, həmişə sənin qapın, dostların, doğmaların, qohumların üzünə bax, beləcə xoş günlərdə asılsın inşallah. Eşq olsun gözəl ansambla. Ay təbəkkül, oğullarımız deyir ki, oğul ya qız fərqi nədir? Hər ikisi can meyvəsidir. Ata-ananın yenidən bu dünyaya gəlməsidir. Ata köçdür, ana torpaq, oğul budaq, qızsa yarpaq. Dünya canlı xalıdır, insan onun ilməsi. Ulular deyib deyirik, nə deyib gedib gedirik. Babalar deyib deyirik, çünki kişi kəlməsidir. Qardaş qəddə talanı gör, səni səndən alanı gör. Çalış hər gün balanı gör, bala Allah töhfəsidir. Qız bulaqdır, oğul çaydır, biri günəş, biri aydır. Onları Allah verib sizə, hər ikisi şirin paydır. Allah Teala bu paylardan sizlərə xeyir, bərəkət nəsib eləsin. Bir daha gözəl günümüz mübarək olsun deyirəm, eşq olsun, gözəl ansambla. Həmişə toylarda alasınız. Anar qardaşım, həmişə toylarda. Salamlar, xərlamar. Bəli, mən də öz növbəmdə gələn qonaqlarımız sizləri salamlayırıq. Xoş gəlir, səfa gətirmişsiniz. Arzu edirəm, İbrahim bəyimizin, Yusuf bəyimizin böyük toyunda da belə gözəl əyləşəsiniz. Əsəd qardaşımızı salamlayırıq, Anar qardaşımızı salamlayırıq. Həmişə belə gözəl günlərdə görüşək qardaşlar. Ozağınızdan hər bir zaman musiqi sədaları uzansın. Gözəl musiqiləri inşallah səsləndirək. Bulayan başın taza, bulayan başın taza, üstü dolu göz, sen yalansın ay göz. Eyeyin desmanın gördüm, eyeyin desmanın. Ki gəlmə
yenə təzələndi öbür kitabı qaldı bəylərimizin şərəfinə sağ olun yenə təzələndi öbür kitabım bir yeni açılaya meraktır oğul meraktır oğul hünerdir şanlı köhredir hünerdir şanlı kökrendir hayatım verdiğin nevraktır oğul nevraktır oğul hayatın yolları eniş yokuştuyan birine bahardır, birine kıştır ya. Kız özge ocağa köçer ya. Kız özge ocağa köçer atanın evinde atanın evinde çıraktır oğul atanın evinde çıraktır oğul özüne çiçeği olsun çiçeği olsun gül olsun çiçeği olsun bugün İbrahim Bey'imizin Yusuf Bey'imizin taze beylerimiz İbrahim ve Yusuf gelin görün meydana gelin bir alkışlar gelsin ez konaklar ve gül konakları şerefine alkışlayın Allah saklasın İbrahim ve Yusuf gelin görün meydana bu süslerimiz sağ olsun İlham teşekkür bayram sağ olun.